Buyurun. İyun ayının, təxminən 20-sində bunlar bir dənə oyun satıblar mənim oğluma, papuççu oyunu. 1200 manata. Aha. Sonra 3-4 gündən sonra yenə deyiblər ki, oyun satırıb. Oğlum deyib ki, day pulum yoxdur da, bir dənə oyun lazımdır, onu da aldım. Bəli. Bunlar fikirləşiblər ki, day bu bizdən oyun almayacaq. Uşağı tutub iyun ayının axırında, axırı 30-u günü, 31-i günü. Bəli. Kanalda çiməndə üçü tutub, ikisi qolun ağzını tutub, biri də zorlayıb, şəkilini çəkiblər uşağın. Uşağa deyiblər ki, 500 manat pul bu gün gətirməsin, internete, sosial şəbəkələrə bu videonu yükləyəcək. Aha, uşağın neçə yaşı var? Uşağın 12 yaşı var. Aha, sonra nə olub? Uşaq gəlib evə istəyib özünü öldürə, sonra fikirləşib ki, anam ağlayacaq, atam bilməyəcək niyə mən özümü öldürmüşəm. Gəlib 500 manat pul götürüb, aparıb verib bunlara ki, əl çəksinlər. Bunlar 500 manatı alan kimi deyiblər ki, səhər 700 manat gətirərsən. Həmin adamlar, həmin şəxslər bəs kimdir? Həmin şəxslər biri Nihatdır. Nihat Binəliyevdir. Yəni onların vəzifəsi, statusu nədir? Yəni onlar necə bilirdi sizin oğlunuzda belə o qədər pulu tapıb gətirə bilər? Hemen o oyunu ki birinci oyunu satmayıblar 1200 Bəli. manata birinci oyunu. Onda onlar başa düşüblər ki bu uşaq pulun yerini bilir. Evden oğrayıb aparıb, yoxsa necə? Evde oğurlayıp aparmıyor. Pulu elə bil eve koymuş yok. Hamı da pulun yerini bilir. Yani Ha. Yani bu de insanlar habersiz da verip. bəli, xəbərsiz verib pulu. Təxminən 20 dəfə bu uşaqdan pul alıblar. 1500, 3-4 dəfə, 2000, 1800, 1900, 1200, 1300, belə 26.100 manat bu uşaqdan pul alıblar. 26.100 manat biz bilənə qədər. Bəli. Hər dəfə də bu pul aparanda bu uşağı təsir altında saxlamaq üçün orada bir köhnə dükan var. Aparıblar onun dalına, növbə ilə bunlar bunu belə zorlayıblar. 3 dəfə. Siz həmin şəxslərin yaxınlarıyla, özləriyle bir kontaktınız olub, bir danışmışsınız, görüşmüşsünüz bu məsələ haqqında? Heç biriyle danışmamışam. Yani hemen günü, bilen günü gidip polis şöbəsinə vermişəm. Hemen günü de biz polis şöbəsində olanda bu uşağa yenə de pul istəyiblər, səslə göndəriblər telefonda. Hemen səs yazısında müstəntiq də, rəis də uşağın yanında oturublar, qulaq asıblar. Müstəntiq deyib ki, bu səs mənə bəsdir. Onların cibinə pul verəndən sonra, rüşvət alandan sonra müstəntiq başlayıb şəkil axtarmağa. Şəkilləri də müstəntiq özü qaraldıb, güya iddia edir ki, şəkil bərpa olunmur. Telefondan indi hamının başı çıxır, telefonu körpə uşaq da şəkili çıxardır da göstərir də. Yəni beləsidir. Belə deyək, bu deyildiyinə görə siz de icra nümayəndəsi bu məsələni ört-basdır eləməyə çalışır. Belə bir iddia. Bəli. Bəli, mən polis şöbəsinə onları şikayət elədiyim gündən nə vaxt getmişəm polis şöbəsinə onları çağırıblar, icra nümayəndəsi onların qabağında olub, yanında olub. O da icra nümayəndəsinin biri qardaşı oğludur, biri bacanağının oğludur, digəri də onların dostudur. Yəni bu iş planlanmış bir cinayətdir, müəllim. Bəli. Bu Bir iş de əvvəlcədən bunu ekspertize planlayıblar. rəyi var sizin oğlunuz hakkında. Bəli. İmişli rayonunda ekspertiziyə göndəriblər, Sabirabad rayonunda ekspertiziyə göndəriblər. Ekspertizə ikisi də rəy verib ki, bu uşaq 3-4 dəfə zorlanıb. Təzəlicədə 10 gün bundan qabaq Bakıda tibbi ekspertiziyə aparmışam uşağı, yenə göndəriblər. Onlar da rəy veriblər, gəlib oturmuşam evimdə. 6 aydır, bax belədir məsələ, yazmadığımızda yer qalmayıb. Baş prokurorluğa neçə dəfə getmişəm, məlumat gəlib ki, uşaq həqiqətən zorlanıb. Ondan sonra məhkəmə psixoloji ekspertizənin rəyi alınıb, şəkillər çəkilib, hadisə yerinin şəkilləri çəkilib. Telefonda da onların pul istəməyi var, yəni izahatda bax belə. Bildirir ki, sizin qardaşınız oğlu, qaynınız oğlu, bir də başqa qohumunuz onu dəfələrlə zorlayıb, ekspertizə rəyi də var. Və siz bu məsələni açılmağa, yəni onların cəzasını almağa... Onların hamısı şərdi, böhtandı, iş Sabirabad rayon Daxili İşlər Şöbəsində baxılıb, hal-hazırda da oradadır iş.
onun iddia elədiyinə görə orada güya telefona çəkiblər, şantajlar ediblər, telefonlar da oradadır, uşaqlardan da izahat zadarı var, onların hamısı şəhər böhtandı, yalandı. Bu bir, ikinci de mənim burada nə qaynım var, nə başqası var, düzdür, mənim qardaşımın oğlu, həmin o hadisədə o adı çəkilənlərdən biri də odur. Bəli. Ha, kardeşimin oğlu bu, bəli. Eyni zamanda o bildirir ki, yani bizde ekspertiz rəyi de var ki, uşaqlar belə deyir. Aynı da o polisin işidir, məhkəmənin işidir, kardeş. Mən nə deyə bilərəm ki? Ha, yani o deyilənlərlə razılaşmırsınız da? Mən tamamilə kənardayam. Bir dənə də adam deyə bilməz ki, gəlib filan işə qarışıb, filan işə qarışıb. Dövlət var, hüquq var. Bəs müəllim, belə deyək, siz kənddə icra nümayəndəsiniz, belə deyək də, kəndin ən yüksək vəzifəsi sizdədir. Və sizin yəni mövqeyiniz nədir? Niyə bu məsələ hələ də öz həllini tapmayıb, əgər ortada belə bir iddia qalmasın? Şəhər olduğuna görə, şəhər böhtan olduğuna görə. Bəs, axı, ekspertizə rəyi var, o da var. Mən bilmirəm, nə də görməmişəm ekspertizə rəyi, rəyini də görməmişəm, heç nəyi görməmişəm, nə də maraqlanmamışam. Onların da vəkilləri var, onların da vəkilləri var, bu işlə maraqlanırlar. Bəli. Mən nə də heç nə polisə getməmişəm, nə maraqlanmamışam, heç mənim orada bir şey də yox. Məlim, bir də axırıncı sual verim. Siz dediniz qardaşız oğlu, ümumiyyətlə onunla bir söhbətiniz olub bu barədə, onun fikri nədir? O da bildirir, yalandır. O da bildirir ki, yalandır, şərdir, şərdir, böhtandır.